Salam dəyərli izləyicilər, sentyabr ayının 26-cı 2024-cü il tarixində olan növbəti xəbər buraxılışımızı təqdim edirik. Gələn ilin büdcə layihəsi prezidentə təqdim olunub. Azərbaycan Respublikasının 2025-ci il üzrə dövlət büdcəsinin və icmal büdcənin layihələri və sonrakı 3 il üçün icmal büdcənin göstəriciləri və Azərbaycan Respublikasının 2025-ci il və sonrakı 3 il üzrə iqtisadi və sosial inkişaf konsepsiyası və proqnoz göstəriciləri bəyənilib. Bununla bağlı Baş nazir Əli Əsədov qərar imzalayıb. Qərara əsasən büdcə zərfinə daxil olan sənəd və məlumatlar bəyənilib və büdcə sistemi haqqında qanunun 12-ci maddəsində nəzərdə tutulmuş digər sənədlərlə birlikdə dövlət başçısına təqdim olunub. Gəncədə benzin qıtlığının olması ilə bağlı iddialar yayılıb. Bu barədə özəl yanacaq doldurma məntəqələrində çalışan bir neçə əməkdaş Qafqazinfoya müraciət ediblər və onların sözlərinə görə hazırda Gəncə və ətraf bölgələrdə benzin və salyarka qıtlığı mövcuddur. Benzin tapmaq olmur, artıq bəzi yanacaq doldurma məntəqələri benzin satışını dayandırıb. Belə bir açıqlama var dəyərli izləyicilər və Gəncədəki yanacaq doldurma məntəqələrində salyarka qıtlığının olması ilə bağlı problemi aydınlaşdırmaq üçün Sokar Petroleum məlumat verib və açıqlama yayıb. Qeyd olunub ki, yanacaqla bağlı şirkət tərəfindən hər hansı çatışmazlıq yoxdur. Bakıda 6 yaşlı uşağı yuxudan oyadıb işkəncə verən şəxslə bağlı qərar verilib və o həbs edilib. Hadisə Türkan qəsəbəsində baş verib. Xəzər rayonu Türkan qəsəbəsində yaşayan bir qadın polisə şikayət edərək tanışı Rəşad adlı şəxsin gecə saatlarında onun 6 yaşlı oğlunu yuxudan oyadaraq heç bir səbəb göstərmədən işkəncə verdiyini və müxtəlif bədən xəsarətləri yetirdiyini bildirib. Xəzər rayon polis idarəsinin əməkdaşları tərəfindən keçirilən tədbirlər nəticəsində az yaşlıya qarşı zorakılıq hərəkətləri eləyən 1987-ci il təvəllüdlü Rəşad İsmayılov saxlanılıb. İsmayılov qeyd edilən maddə ilə, yəni qəsdən sağlamlığa ağır zərər vurma, xüsusi amansızlıqla, bax bu maddə ilə istintəqə cəlb edilməklə ona ittiham elan olub və barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib, iş üzrə zəruri istintaq tədbirləri davam etdirilir. Qeyd edək ki, İsmayılov həmin qadının qeyri-rəsmi münasibətdə yaşadığı şəxsdir. Livan yenidən atəşə tutulub və 31 nəfər həyatını itirib. FHN əməkdaşı ağır qəza törədib və özü də ölüb. Hadisə Ağcabədi Ağdam yolunun Poladlı kəndindən keçən hissəsində baş verib. Şükürzadə Mahir Yıldırım oğlunu idarə etdiyi Vaz 21-074 markalı avtomobillə tofaş toqquşub və nəticədə hər iki sürücü və tofaşda olan iki sərnişin İsmət Mehdiyev və Xəlil Hüseynov xəsarət alaraq xəstəxanaya yerləşdirilir. Mahir Şükürzadə yerləşdiyi Bərdə rayon mərkəzi xəstəxanasında ölüb. Amerika prezidenti Joe Biden ilə Ukrayna prezidenti Zelenski Nyu-Yorkda görüşüb. Bu barədə məlumatı Zelenskinin ofisinə istinadən Ukraynskaya Pravda saytı yayıb. Bakıda 77 minlik dələduzluq baş verib və saxlanılan var dəyərli izləyicilər. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin məlumatına görə Nəsimi rayon polis idarəsinin 21-ci polis bölməsinin keçirdiyi tədbirlərlə bir nəfərin 76.500 manatını dələduzluq yolu ilə almaqda şübhəli bilinən 57 yaşlı Hüseynov müəyyən olunaraq saxlanılıb, onun əvvəllər də eyni əmələ görə məhkum olunduğu qeyd olunur və faktla bağlı araşdırma aparılır. Paşinyan sülh sazişini COP29-a qədər imzalamağı təklif edir. Belə bir bu barədə belə bir məlumat var və Paşinyan hesab edir ki, bu sülh prosesinin irəli aparılması üçün stimullaşdırıcı mühit yaratmağa kömək edə bilər. Amma qəribədir ki, burdan Paşinyan belə təklif edir, sonra Ermənistan ordusu isə atəşkəsi pozur. Xameneyi isə bildirib ki, Hizbullaha diz çöktürmək mümkün deyil və şübhəsiz ki, Hizbullah hərəkatının komandirlərinin ölümü qruplaşmaya ziyan vurub, lakin bu Hizbullahı diz çöktürə bilməz, sonda Fələstin və Livan müqaviməti qalib gələcək deyə İranın ali dini lideri bildirib. Dəyərli izləyicilər, hələlik bu qədər. Növbəti buraxılışımız üçün YouTube və TikTok kanallarımıza abunə olun.